Çinin Sinhua İnformasiya Agentliyinin nazir statusunda baş redaktoru Hi Pingin rəhbərlik etdiyi nümayəndə heyəti prezident administrasiyasında prezidentin ictimai siyasi məsələlər üzrə köməkçisi Əli Həsənovla görüşüb. Görüşdə iki ölkə arasında münasibətlərin keçmişi, bugünü və gələcəyi ilə bağlı geniş aspektli məsələlər müzakirə olunub. Xüsusən də iki ölkənin maraqlarının informasiya sahəsində təmin edilməsi, Azərbaycanla Sinhuanın tərəfdaşlıq münasibətləri, gələcəkdə bu fəaliyyətin genişləndirilməsi, Çində Azərbaycan, ölkəmizdə isə Çin haqqında müxtəlif mövzularda daha çox informasiyanın verilməsi və digər məsələlərə dair fikir mübadiləsi aparılıb. Söhbət zamanı həmçinin qədim İpək yolunun bərpasında Bakı-Tbilisi-Qars dəmir yolu layihəsində Çinin iştirakı ilə bağlı ortaq maraqlar çərçivəsində məsələlərin dəstəklənməsində hər iki ölkənin milli agentliklərinin fəaliyyəti və digər mövzular müzakirə olunub. Əli Həsənov Çinin nümayəndə heyətinə Azərbaycanın tarixi, bugünkü inkişafı, prezident İlham Əliyevin həyata keçirdiyi daxili və xarici siyasət, o cümlədən dövlətimizin başçısının Çin Xalq Respublikasına son səfəri, bu səfər çərçivəsində Çinin dövlət başçısı Si Jinping ilə keçirdiyi görüşlər və bu görüşlərdən sonrakı vəziyyət haqqında məlumat verib. Hi Ping Azərbaycanda ona və nümayəndə heyətinə göstərilən yüksək qonaqpərvərliyə görə minnətdarlığını bildirib, bu səfərin ölkələrimiz arasında informasiya sahəsində əlaqələrin daha da inkişaf etdirilməsinə töhfə verəcəyinə əminliyini ifadə edib. Vurğulayıb ki, Azərbaycan prezidenti İlham Əliyevin Çinə son səfərindən sonra ölkələrimiz arasında münasibətlərin inkişafı daha da sürətlənib. Çinlə Azərbaycanın beynəlxalq məsələlərdə ortaq maraqları olduğunu deyən Hi Ping əlavə edib ki, bu baxımdan Sinhua Azərtajla əməkdaşlığa çox böyük önəm verir. Əminik ki, bu əlaqələr ölkələrimiz arasında münasibətlərin inkişafına təkan verəcək. Çin nümayəndə heyətinin rəhbəri həmçinin Sinhua agentliyinin fəaliyyəti barədə ətraflı məlumat verib. Görüşdə iki ölkə arasında informasiya sahəsində münasibətlərin digər aspektləri də müzakirə olunub. Xəyalə Məmmədova, Şakir Qurbanov, Hümbət Məmmədov, Azərtaj.